Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Parisin Notre-Dame kilsəsində yanğın. Yəmənli uşaqlar 5 ildir davam edən münaqişənin dağıdıcı nəticələrindən əziyyət çəkir. Müllerin hesabatı cümə axşamı günü açıqlanacaq. Paris yanğın söndürmə briqadasının bildirdiyinə görə 400 yanğın söndürənin 9 saatdan çox mübarizə aparmasından sonra Paris Notre-Dame kilsəsindəki yanğın söndürülüb. 12-ci əsrdə inşa edilmiş kilsənin iki ikonik gülləsi və daşdan olan təməli qorunub saxlanılıb. Lakin onun tavanı və bürcü yanaraq yerə çöküb. Paris şəhərinin meri Anne Hidalgo kilsədən müqəddəs əşyalar və qiymətli sənət əsərlərini xilas etdikləri üçün xilas etmə dəstələrinə və polis məmurlarına təşəkkür edib. Mer deyib ki, Notre-Dame kilsəsi Parisin ruhunu əks etdirir. Yanğın söndürmə briqadası yanğınla mübarizə zamanı 2 polis işçisinin və 1 yanğın söndürənin xəsarət aldığını bildirib. Yanğından bir neçə saat sonra kilsənin təmiri üçün fransalı milyarderlər François Henri Pinault 113 milyon dollar, Bernard Arnault və onun şirkəti isə 226 milyon dollar iyanə edəcəklərini elan edib. Yanğının səbəbi məlum olmasa da, Fransa mediasının verdiyi məlumata görə, yanğın söndürmə idarəsinin rəsmiləri yanğının kilsədə aparılan təmir işləri ilə əlaqədar ola bildiyini deyib. Birləşmiş Millətlər Təşkilatı bildirib ki, Yəməndə 5 ildir davam edən münaqişə ölkədə uşaqların həyatına dağıdıcı təsirini göstərir. Müharibə başlayandan bəri minlərlə uşaq öldürülüb, şikəst olub və döyüşlərə cəlb edilib. Uşaqlar və silahlı münaqişə üzrə xüsusi nümayəndə Təhlükəsizlik Şurasının iclasında bildirib ki, münaqişənin uşaqlara təsiri dəhşətli səviyyədədir. Bu, ilk dəfə deyil ki, BMT Yəməndə uşaqları hədəf aldıqları ilə bağlı Səudi Ərəbistanın başçılıq etdiyi koalisiyaya və Husilərə müraciət edib. Hər iki tərəfin mülki vətəndaşlara zərər yetirmədiyini iddia etməsinə baxmayaraq, uşaqlar arasında ölüm hallarının sayı artmaqda davam edir. BMT davamlı şəkildə münaqişəyə son qoymaq üzərində çalışır. Bazar ertəsi xüsusi elçi Martin Griffiths şura üzvlərinə deyib ki, həm koalisiya qüvvələri, həm də Husi üsyançıları qoşunlarını Qırmızı Dənizdə liman şəhəri Hudeydədən kənar mövqeylərə çəkməyə başlamağa dair planla razılaşıb. Let us be clear. Mən aydınlıq gətirmək istəyirəm ki, döyüşçülərin ərazidən çıxarılması baş verəndə onlar uzun zaman davam edən münaqişədən sonra ərazidən çıxan ilk könüllü qüvvələr olacaq. Bu prosesi həyata keçirmək heç bir tərəf üçün asan qərar deyil və ona görə də bu proses gözlənildiyindən uzun zaman alacaq, deyə BMT-nin Yəmən üzrə nümayəndəsi Martin Griffiths bildirib. Griffiths etiraf edib ki, Yəmən müharibəsinin səngiməsi görünmür. O deyib ki, məsələnin bir daha siyasi müstəviyə keçirilməsindən əvvəl hərbi qüvvələrin mövqələrindən çıxarılması məsələsində real irəliləyiş əldə edilməlidir. Səudi Ərəbistanın başçılıq etdiyi koalisiya 2015-ci il mart ayında Yəmən hökumətini dəstəkləmək məqsədi ilə Husi üsyançılarına qarşı hücumlara başlayıb. BMT-nin hesablamalarına görə o vaxtdan bəri 10 min insan münaqişə nəticəsində həlak olub. Ölüm hallarının çoxu koalisiya qüvvələrinin hava hücumları nəticəsində baş verib. ABŞ-ın Ədliyyə Nazirliyi xüsusi prokuror Robert Müllerin Rusiyanın Donald Trump'ın prezident seçilməsi məqsədi ilə 2016-cı il ABŞ prezident seçkilərinə müdaxiləsi ilə əlaqədar təxminən 400 səhifəlik hesabatının redaktə olunmuş versiyasının cümə axşamı açıqlanacağını bildirib. Trump onun özünün və Amerika ictimaiyyətinin Müllerin 22 aylıq istintaqının detallarını gözləməsinə baxmayaraq, bazar ertəsi artıq seçki ilə əlaqədar hüquq pozuntularından azad olduğunu yenidən bildirib. Aprelin 15-də deyib ki, hesabat həm Konqresə təqdim olunacaq, həm də ictimaiyyət üçün açıqlanacaq. Baş prokuror William Barr 3 həftə əvvəl Müllerin hesabatının 4 səhifədən ibarət xülasəsini açıqlayaraq, xüsusi prokurorun Trump'ın və onun kampaniyasının onun seçkilərdə qələbəsində kömək etmək üçün Rusiya ilə əlaqələri olmadığı haqda nəticə çıxardığını, lakin Trump'ın ədaləti pozub-pozmadığı məsələsi ilə bağlı nəticəyə gəlmədiyini bildirib.
Bar Müllerin hesabatının Böyük Münsiflər Məhkəməsi və ABŞ kəşfiyyatının məxfi mənbələrindən daxil olduğu gizli materiallar istisna olmaqla mümkün qədər çox hissəsini açıqlayacağını bildirib. Demokrat kongresmenlər baş prokuror Bardan martın 24-nə dək 400 səhifəlik hesabatın olduğu kimi açıqlanmasını tələb etmişdir. Bar indiyə dək bu hesabatın özü tərəfindən hazırlanmış 4 səhifəlik xülasəsini təqdim edib. Demokratlar bunun kafi olmadığını bildirmiş və belə bir narahatlıq ifadə etmişdir ki, vəzifəsinə bu yaxınlarda Trump tərəfindən təyin edilmiş baş prokuror hesabatda prezidentə aid neqativ faktları ört-bastır etməyə çalışa bilər. Nümayəndələr Palatasının demokrat spikeri Nancy Pelosi ötən həftə Associated Press agentliyinə demişdi ki, Barın hesabatla bağlı hərəkətlərindən çox narahatdır. O, Barı Trumpın siyasi əmrlərini yerinə yetirməkdə ittiham edərək deyib ki, o, Donald Trumpın baş prokuroru deyil, o, Birləşmiş Ştatların baş prokurorudur. Mən Barı inanmıram, mən Müllerə inanıram. ABŞ prezidenti Donald Trumpa məxsus Mar-a-Lago kurort zonasına qanunsuz olaraq daxil olmaq üçün yalan danışmaqda ittihamı olunan Çinli qadın zəmanətə buraxılmayıb. Florida ştatının federal hakimi bazar ertəsi 33 yaşlı Yujing Zhang'ı zəmanətə buraxmamaq qərarı verib və onun əməl və bəyanatlarının onun məqsədinin pis olduğunu göstərdiyini və azad olunsa ekstremal dərəcədə qaçmaq riskinin olduğunu deyib. Zhang ötən ay federal agentlərə yalan danışmaq və qadağan edilmiş əraziyə daxil olmaq iddiamlarını rədd edərək günahsız olduğunu bildirib. Zhang'ın həmin an yaxınlıqdakı golf klubunda olan prezidentə yaxınlaşdığına dair heç bir əlamət yoxdur. Mühakimə olunsa, Zhang 5 il həbs cəzası ilə üzləşə bilər. Prokurorlar daha öncə Zhang'a üzərində içində virus olan yaddaş kartı daşıdığına dair irəli sürdükləri iddiamları aradan qaldırıb. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.